Rəşad müəllim, bax sizin fikrinizi bilmək istəyərdim öncə qeyd etdiyim məqamla bağlı. İmmun sistemi ilə bağlı mütəxəssislərimizin hər birinin dediyində əlbəttə haqlı tərəflər daha çoxdur və burada əsas məqamlardan biri budur ki, baxın deyilir ki, hər gün müəyyən multivitaminlər qəbul olmalı. Əlbəttə insan bədəni sağlam olmayanda və şuur altı nəsə qəbul edərkən onun sağalması da çox gec proses gec başlayır. Yaxşı olar ki, normal həyat tərzi boyu biz bədəni hər zaman immun sisteminə qarşı güclü aktiv saxlayaq. Və ən əsas unutmamalı olan bir şey var. Baxın, təmas, insan təması, enerji mübadiləsi insanı sağaldan birinci amildir. Uşaqlar balaca olan vaxtı uşaqlara qarşı qucaq açırıq, qucaqlayırıq, uşaq da qucağını açır və hər birimizin simasında uşaqlı, böyüklü bir gülüş doğur, bir şənlik doğur, bir rahatlıq doğur. Uşaqlar böyüdükcə sanki aramızda məsafə artır. Artıq qucaqlaşma azalır, artıq təmas azalır, uzaqdan uzağa salınlaşma, hətta ən bərbadı odur ki, telefonla yazışmalar. Və toxunma olmadıca, təmas olmadıca və insan immun sistemi də aşağı düşür. Bir tədqiqatlar göstərir ki, insanlar əllərinə əlcək suyunu blokdan bir əlcək salırlar və hava keçmə və təsəvvürün 2 ay, 3 ay canlıya toxunmurlar. Yəni bu hətta bitkiyə də aiddir, insana da aiddir. İnsan immun sistemi olduğundan çox aşağı düşür, nə qədər qida qəbul edirsən elə. Və ona görə də ən birinci həkimlərimizdən qabaq, ən birinci terapevt təbiət olub. İnsan təbiətlə birbaşa ünsiyyətdə olub, təbiətə toxunub, insanlar bir-birlərlə sıx əlaqə olub. Son zamanlar immun sisteminin zəifləməsinə əsas səbəblərdən biridir ki, insanların bir-birlərlə qucaqlaşmamaları, bir-birlərinə toxunmamaları, təmasın minimuma enməyi, ünsiyyətin minimuma enməyi. Biz bilirik ünsiyyətdə nə qədər enerji var. Bugün necə gözəl görünürsən, bugün necə də yaraşıqlısan, nə olursan. Psixoloji müsbət təsiri var. Bunlar olmayandan sonra əlbəttə evdəki atmosfer aşağı düşür. Biz uşaqla necə danışırıq? Biri var uşaqla danışmaq, biri var uşağa danışmaq. Biz uşağa danışırıq. Bunu elədin, səhər yeməyi yedin, yeməyi az yemisən, məktəbə getdin, filan paltarı geyindin, üstündən bunu geyin, vaxtına çıx gəl. Bir var uşaqla danışırıq. Uşaq da bizə sual verir. Yaxşı, sən nə yemisən gün orta? Sən niyə gec gəldin? Bu zaman istər-istəməz kommunikasiya, ünsiyyət qurulur və aramızda gözə görünməz takt yaranır. Və bu bizim immun sistemimizi gücləndirir və insan düşüncələri nə düşünürüksə, elə də varıq. Yəni, içimizdəki, beynimizdəki nədirsə o yox. Əgər biz sağlam düşünə biliriksə, deməli, sağlam əhval-ruhiyyəyə də malik olacaq, sağlam olacaq. Bundan sonra da xəstəliklər bizdən yan gələcək. Yox, əgər negativlik varsa, evdə əhval-ruhiyyə aşağıdırsa, uşağın öz əhvalı aşağıdırsa, qiymətlənmə ilə bağlı, münasibətlərlə bağlı, atası ilə, anası ilə bağlı, qardaş bacısı ilə bağlı münasibətlərdə uşaqda negativlik varsa, bir də baxacaqsınız ki, uşağın qızdırması da qalxıb. Və biz əsas gözə görünməz o telləri görmürük. Tez sprey alarıq, tez boğaz zərbanı alarıq, müəyyən multivitaminlər var ki, uşaq tez sağ. Ona diqqət toxunacaq.